Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Yaşılcamın aktrisalarından olan Sevda Ferdağ vəfat edib. Akşam Mas haber verir ki, aktrisa bugün səhər saatlarında Cihangir'deki evinde 81 yaşında dünyasını dəyişib. Onun uzun müddətdir xəstəlikdən əziyyət çəkdiyi bildirilib. Qeyd edək ki, Ferdağ 1958-ci ildə rol aldığı O Gündən Sonra filminin uğursuz olması səbəbindən Almaniyaya köçüb. 1963-cü ildə ölkəsinə dönən aktrisa Əzrailin Xəbərçisi filmi ilə izləyicilərin qarşısına çıxıb. Bu filmi ilə uğuru əldə edən Ferdağ 2019-cu ilə qədər 150-yə yaxın ekran işində rol alıb. O, Qapçılar Kralı, İntiqam Mələyi, Ağır Roman, Bədəl, Tokat, Yaprak Tökümü kimi bir çox ekran işi üçün kamera qarşısına keçib. Aktrisanın sonuncu layihəsi Ömrə Bədəl olub. Allah rəhmət eləsin.